videonu izləyən hər kəsdən videonu bəyənib kanala abunə olmağı xahiş edirik. Rusiya sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazilərindəki qeyri-qanuni erməni silahlı dəstələri Şuşa-Laçın yoluna alternativ torpaq yollardan istifadə etməklə Ermənistandan hərbi hücumları davam etdirir. Bu barədə Yeni Sabah.az-a Müdafiə Nazirliyindən bildirilib qərbi qonda erməni silahlı dəstələri gecə vaxtı və dumanlı hava şəraitindən istifadə etməklə Xankəndi xəlfəli turşusu torpaq yolu ilə döyüş mövqelərinə canlı qüvvə, silah, sursat, mina eləcə də yanacaq, su, ərzaq və digər maddi-texniki təminat vasitələri daşıyır. Qeyd olunan marşrut üzrə hərbi yüklərin daşınması ilə əlaqədar Azərbaycan tərəfi dəfələrlə beynəlxalq ictimaiyyəti məlumatlandırılmışdır. Bundan əlavə Ermənistan tərəfin hərbi yük daşımaları məqsədi ilə mülki nəqliyyat vasitələrindən istifadə etməsi müəyyən edilib. Belə ki, Ermənistandan hərəkət edən müquavili avtomobillər Şəhra rayonunun Turçu kəndi yaxınlığında müəyyən edilmiş nöqtəyə qədər müqavilə əsasında xidmət keçən canlı qüvvəni və hərbi yükləri çatdırır. Daha sonra hərbiçilərin və hərbi yüklərin yük çəkiciləri hərbi maşınlarla Xan kəndinə daşınması da tərəfimizdə müşahidə edilmişdir. Bildirilirik ki, bölgədə bundan sonra yaranacaq gərginliyə görə bütün məsuliyyət Ermənistan hərbi-siyasi rəhbərliyinin üzərinə düşür deyə Nazirliyin açıqlamasında deyilir.